Öpürəm hamınızı. Döyüşə hazırlaşın. Razı edirəm canavarlar sizə. Sən demə, bunlar nə qəhrəmanlıq eləyirmişlər. Çox qəhrəmanlıqlar eləyirmişlər bunlar. Aprel döyüşlərində bir ana kimi dedim ki, bala, yoldaşlarımızdan şəhid oldu. Bəlkə çıxarsan, dedi, xeyr. Mənim o yoldaşlarımdan şəhid olub, onların qanı mən almayacam, kim alacaq? Sübhan bir dəfə oldu, gəldi səngərdə oturmuşduq. Gecə vaxtı idi. Düşmən bizim bir bölməmizdən qarşıda atışırdılar. Rabitə ilə əlaqəyə çıxdılar ki, bəs bir bölmə köməyə gəlsin. Orada Cəbrayılov Sübhan həmin bölmədə idi, köməyə dəstək gedən bölmədə idi. Oradan keçəndə səngərdə gördüm. Mən qayıtdı ki, neysə, nə iş görürsün? Dedim, işte, əmr gözləyirəm, komanda gözləyirəm. Dedi, gəl gedək bizlə. Dedim, gedək. Döyüşdə bir yaralımız oldu. Yaralını çıxartmaq lazım idi. Elə bir şəraitdən çıxdıq ki, biz artıq döyüşdə də bilirsiniz ki, stressdən insan təngənəfəs, yorğunluq olmur, biz təngənəfəslik olur. Yaralı biraz da ağır idi. Baxdım Sübhana, dedim ki, Sübhan, bunu daşısan, ancaq sən daşıyarsan. Dedi, problem yoxdur, qaldırın atın çiynimə, aparacaq. Yəni o, haradasa 500 metr məsafəni yaralını çiynində dayanmadan çıxartdı. Yəni güclüydü. Mən şəxsən onu elədiyini, o yaralını mən onun kimi çıxarda bilməzdim. Yəni fiziki gücüm çatmazdı.